Burada 3 fonksiyonun grafiği verilmiştir. Bu grafiklerden biri f fonksiyonunun, biri f'in birinci dereceli töremesinin, biri ise f'in ikinci dereceli töremesinin grafikidir. Biz ise hansı grafik, hansı fonksiyonundur tapmak istəyirik. Hansı f, hansı f iştirik, hansı f iştirik iştirik fonksiyonunun grafikidir. Həmişə olduğu kimi videonu dayandırın və özünüz tapmağa çalışın. İndi isə gəlin birlikdə baxaq. Belə ki, bunu həll etmək üçün biz hər bir grafikin törəməsini çəkəcəyik. Bu, birinci dərəcəli grafikdə bucaq əmsalı müsbətdir və sonra getdikcə daha kiçik müsbət qiymətlər alır və sonra bucaq əmsalı 0 olur və sonda getdikcə mənfi qiymətlər almağa başlayır. Beləliklə, bu əyrinin və ya funksiyanın törəməsi burada müsbət qiymətlə başlayacaq. Bu nöqtədə törəmə 0-ı keçir, çünki burada törəmə, yəni toxunanın bucaq əmsalı 0-dır. Sonra isə getdikcə mənfi qiymətlər almağa başlayacaq. Törəmə bu şəkildə olacaq. Bilmirəm, bu xəttdir, ya necə? Bir növ əyri də ola bilər. Bu şəkildə bir qrafik olacaq. Aydındır ki, bu mavi qrafik verilmiş narıncı qrafikin törəməsi deyil. Çünki bunlar əksdirlər. Bu aralıqda bucaq əmsalı mənfidən müsbətə, burada isə müsbətdən mənfiyə gedir. Beləliklə, bu mavi qrafik narıncı qrafikin törəməsi ola bilməz. Bəs bənövşəyi qrafik necə? Gəlin baxaq. Burada əyri x oxunu narıncı qrafikdə olduğu kimi kəsir. Yaxud da deyə bilərik ki, bu intervalda bucaq əmsalı müsbətdir. Beləliklə, bu qrafik müsbətdir. Çünki burada toxunanın bucaq əmsalı da müsbətdir. Bu hissə isə mənfidir. Çünki burada toxunanın bucaq əmsalı da mənfidir. Lakin bu verilmiş sonuncu bənövşəyi qrafikin birinci qrafikin törəməsi olduğunu deməyə tələsməyək. Çünki adətən funksiyanın törəməsinin funksiyanın özündən daha çox minimum və maksimum nöqtəsi olmur. Lakin bu halda ola bilər. Çünki funksiyanın özünü tam şəkildə görmürük. Məsələn, əgər bu bənövşəyi qrafik narıncı qrafikin törəməsidirsə, gördüyünüz kimi burada törəmə mənfidir. Lakin burada getdikcə daha da mənfi olmağa başlayır. Əgər bu nöqtə bu nöqtəyə uyğundursa, onda burada bucaq əmsalı daha da az mənfi qiymət alır və bu nöqtədə 0 olur. Təxminən burada olacaq. Məsələn, qrafikimiz bu şəkildə olacaq. Lakin bu hissə bizə göstərilməyib. Ona görə də deyə bilərik ki, 3-cü qrafik 1-ci qrafikin törəməsi ola bilər. Bu f funksiyasının, bu isə f iştirikin qrafikidir. İndi isə 2-ci qrafikə baxaq. Bu funksiyanın törəməsi neçə olacaq? Burada bucaq əmsalı mənfidir və getdikcə daha az mənfi qiymət alır və sonda bucaq əmsalı 0 olur. Onda törəmə x oxunu burada kəsəcək, mənfidə başlayır və getdikcə daha da az mənfi qiymət alır. Bu nöqtədə də x oxunu kəsir və daha da müsbət qiymət almağa başlayır. Gördüyünüz kimi törəmə getdikcə müsbət olur. Burada isə gördüyünüz kimi daha da az müsbət qiymət almağa başlayır. Beləliklə törəmə təxminən bu şəkildə olacaq. Getdikcə daha az müsbət qiymətlər alır. Burada isə törəmə 0 olacaq. Törəmə x oxunu burada kəsir. Sonra isə bucaq əmsalı getdikcə daha çox mənfi qiymət alır və törəmədə getdikcə daha da mənfi olur. Çəkdiyim bu qrafik bu narıncı qrafikə oxşayır. Bu narıncı qrafik isə mavi qrafikin törəməsidir. Bu halda bu f, bu isə f iştirik funksiyasının qrafik olacaq. Bu f iştirikdirsə, törəməsi f iştirik iştirik olacaq. Məncə düzgün şəkildə uyğunlaşdırdıq. Yoxlamaq üçün bu qrafikin də törəməsini çəkə bilərik. Gəlin baxaq, burada törəmə bucaq əmsalı müsbətdir və getdikcə daha da kiçik müsbət qiymətlər alır və burada 0 olur. Bu aralıqda törəmə bu şəkildə olacaq. İndi isə toxunanın bucaq əmsalı bu nöqtəyə qədər getdikcə daha da mənfi qiymət alır. Deməli, bu nöqtəyə qədər daha da mənfi qiymət alır. Burada isə getdikcə daha az mənfi qiymət alır və sonra isə bucaq əmsalı 0-a bərabər olur. İndi isə bucaq əmsalı getdikcə müsbət qiymət almağa başlayır. Beləliklə, bu bənövşəyi əyrinin törəməsi U hərfinə oxşayır. Bu qrafiklərdə isə elə deyil. Beləliklə, tapdıq ki, ortadakı F funksiyasının, soldakı F iştirik, sağdakı isə F iştirik iştirik funksiyasının qrafikidir.